Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti Cəlilabad rayon icra hakimiyyəti ilə birgə vətənin müdafiəsinə hazıran mövzusunda tədbir keçirib. Tədbirdə rayon icra hakimiyyətinin nümayəndələri səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Cəlilabad rayon idarəsinin şəxsi heyəti, orta məktəblərin yuxarı sinif şagirdləri, eləcə də şəhid ailələrinin üzvləri, Qarabağ müharibəsi veteranları iştirak edib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Mərasimi giriş sözü ilə açan rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov keçirilən bu kimi tədbirlərin gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunmasının mühüm əhəmiyyət daşıdığını qeyd edib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti rəisinin müavini general-mayor Novruzəli Orucov xidmətin gənclərin vətənpərvərlik ruhunda tərbiyəsi ilə bağlı həyata keçirdiyi işlərdən danışıb. Tədbirdə çıxış edən digər iştirakçılar da vətənimizin müdafiəsinə daim hazır olduqlarını bildiriblər. Tədbirdə şəhid ailələrinin nümayəndəsi, o cümlədən veteranların çağırışa qədərki hazırlıq rəhbəri, eləcə də çağırışa qədərki hazırlıq fənində yüksək nailiyyət göstərən məktəbli mükafatlandırılıb. Tədbirin bədii hissəsində rayon məktəblərindən təşkil olunan bədii kompozisiya nümayiş etdirilib. Tədbirdə iştirak edən mahir ifaçı Şəmistan Əli Zamanlı vətənpərvərlik mövzusunda tərtib edilmiş proqramla çıxış edib. Bayramlı Gülnarə Həsənova, Rövşən Mehdiyev, Səs TV, Cəlilabad.